Salam dostlar, kanalımıza hoş geldiniz. Efirdən uzaqlaşan Samira, mən reyting gətirən müğənni deyiləm. Düşünürəm ki, unudulmadım. Verilişlərə qatılmaq üçün çoxlu zənglər gəlir, amma mən getmirəm. Xəsiyyətim və həyat tərzimdə müəyyən bəriyyələr var ki, onları heç kəs bilmir. Xəbər verir ki, bu sözləri efirdən uzaq düşən müğənni Samira Əli Məryəm qonaq olduğu Sözbaz Magazin verilişində deyib. Müğənni efirlərə çıxmamasının səbəbini həyat tərzin dəyişməsi və reyting verməməsi ilə əlaqələndirib. Mən sizin veriliş üçün maraqlı deyiləm. Magazin verilişlərində həm söhbət ola bilməyəcəyəm. Siz məndən reyting güdə bilməzsiniz. Mən o ifaçılardan deyiləm ki, verilişlərə reyting gətirəm.